Hər vaxtınız xeyir. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun, yəni Yaşad fondu vəsaitinin formalaşdırılması, idarə olunması və ondan istifadə qaydası barədə prezidentin bugün imzaladığı fərman ətrafında danışacağıq. Qonağımız millət vəkili professor Vüqar Bayramlıdır. Vüqar müəllim, xoş gəlmisiniz. Xoş gəlmisiniz olsun. Hər vaxtınız xeyir. Çox sağ olun. Bugün Prezident Vətən Müharibəsi iştirakçılarının həyatına birbaşa və mühüm təsir göstərəcək bir sənəd imzaladı, xüsusi fond yaratdı. Yaşad fondunun yaradılması dövlətin ümumilli sosial siyasətinin kontekstində şərh etməyinizi xahiş edərdim. Təbii ki, nəzərə alsaq ki, həm şəhid ailələrinin üzvləri və eyni zamanda müharibə ailələri üçün dövlət tərəfindən həm birbaşa, eyni zamanda təşviq edici, yəni dəstəkləyici tədbirlər həyata keçirilir. Sadəcə bir faktı qeyd etmək lazımdır ki, hazırda şəhid ailələrinin üzvlərini dəstəkləyən 20 proqram icra olunur və bu proqramların bir qismi birbaşa dəstək proqramlardır, yəni birbaşa yardım var. Burada 11 min manatlıq sığorta haqqının ödənilməsi daxil olmaqla həm prezident təqaüdünün verilməsi nəzərə alsaq ki, bu 300 manata yaxındır. Eyni zamanda əmək stajından asılı olaraq şəhid ailələri və eləcə də Qarabağ ailələri üçün həm pensiya, eləcə də müavinətin ödənilməsi, orta hesablan 400 manat ödəniş həyata keçirir və eləcə də o cümlədən pensiya kapitalına ödənişlər, 110 manata dək ödənişlər həyata keçirir və praktik olaraq biz həm şəhid ailələri və eyni zamanda Qarabağ ailələri üçün icra olunan proqramların miqyasına və strukturuna diqqət yetirsək, kifayət qədər çox miqyaslıdır. Çünki burada yalnız birbaşa dəstəyi və ya bir proqramı götürüb şərh etmək doğru deyildir. Çünki qeyd etdiyimiz kimi, şəhid ailələri üçün 20 proqram icra olunur və Qarabağ ailələri üçün, yəni Qarabağda yaralanan və savaşda yaralanan vətəndaşlarımız üçün 12 proqram icra olunur. Bu proqramlar həm də birbaşa dəstəklə, birbaşa yardımla yanaşır. Eyni zamanda təbii ki, təşviq edici dolayı dəstəyi nəzərə tutulur. Nəzərə alsaq ki, həm şəhid ailələrinin üzvləri və eyni zamanda Qarabağ ailələrinin ailə üzvləri üçün təhsil haqqı pulsuz dövlət tərəfindən ödənilir. Burada pulsuz səhiyyə xidməti var. O baxımdan birbaşa yardımlarla yanaşır. Təbii ki, bu bizim vətəndaşlarımızın, bu kateqoriya vətəndaşlarımızın birbaşa dəstəklənməsi həyata keçirilir ki, bu da ona xəbər verir ki, əslində Yaşad fondu yaranana dək Azərbaycanda sözü gedən qrup vətəndaşlarımızın dövlət tərəfindən dəstəklənməsi siyasəti kifayət qədər geniş miqyaslı idi və təbii ki, bu siyasət davam etdirir və artıq daha prioritetə çevirir. Bildiyiniz kimi, Azərbaycan Prezidentinin tapşırığına uyğun olaraq şəhid ailələrinin üzvləri, beləcə də Qarabağ ailələrinin işlə təminatında prioritetlik müəyyənləşib və artıq son həftələr Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 500 belə vətəndaşımız işlə təmin olunub, sosial proqramları cəlb edilir və növbəti dövrdə də təbkəmin vətəndaşlarımızın sosial proqramları cəlb edilməsi davam edəcək. Qarabağ ailələri üçün də bildiyiniz kimi sığorta haqları var. Bu, birinci qrup Qarabağ ailələri üçün 8800 manatdır, ikinci qrup üçün 6600 manat, üçüncü qrup vətəndaşlarımız üçün 4400 manat. Yəni, praktik olaraq həm də sosial sığorta haqları yalnız şəhid ailələr üçün deyil, eyni zamanda təbii ki, Qarabağ savaşında yaralanan vətəndaşlarımız üçün nəzər tutulur və təbii ki, qeyd etdiyimiz kimi həmin vətəndaşlarımız üçün həm də birbaşa yardımlarla yanaşı digər təşviq edici proqramlar həyata keçirilir və Yaşad artıq bu dəstək mexanizminin yeni bir mərhələsidir və Azərbaycan Prezidentinin təsdiq etdiyi və artıq formalaşdırmaqda olan fond şəhid ailələrinə, beləcə də Qarabağ ailələrinə dəstəyin yeni mərhələyə qədəm qoymasını imkan yaradacaq. Vüqar müəllim, təbii ki, indi fondla bağlı digər detallı suallarım da olacaq, amma istərdim ki, buna qədər həyata keçirilən sosial təminat kursu ətrafında danışaq. Mən istərdim ki, birinci sadalıyım, yenə də sənəddə imzalanan bəndləri, ondan sonra digər suallarımızı səsləndirəcəm. Belə ki, şəhidin vərəsələrinə sığorta ödənişi 11 min manat verilir. Müharibə əlillərinə sığorta ödənişi birinci dərəcə əlilliyi olan şəxslərə 8800 manat, ikinci
2-ci dərəcə əlilliyi olan şəxslərə 6600 manat, 3-cü dərəcə əlilliyi olan şəxslərə 4400 manat ödənilir. Əmək stajından asılı olaraq pensiya və ya müavinət ödənilir. Orta məbləğ 400 manat. Onların əmək pensiyasının sığorta hissəsinə əlavə 55-110 manat ödənilir. Prezidentin aylıq təqaüdü 210-300 ödənilir. Şəhid ailələrinin üzvlərinin və müharibə əlillərinin övladları və özləri təhsil haqqı ödəməkdən azad olunur. Protez və reabilitasiya vasitələri ilə pulsuz təmin olunurlar. Sanator, kurort müalicəsi üçün ildə bir dəfə pulsuz göndərişlərlə təmin olunurlar. Aktiv məşğulluq proqramlarında özünə məşğulluq ödənişli ictimai işlər və s. nəzərdə tutulur. Onlara üstünlük veriləcək. Onların məşğulluğunun təmin edilməsi üçün bütün işə götürənlər üçün dövlət və özəl müəssisələr məcburi kvota müəyyən edilib. Şəhid ailəsi üzvləri və müharibə əlilləri üçün vergi, əmək qanunvericiliyində və s. üçün bir sıra güzəşlər nəzərdə tutulur. Ən önəmlisi isə mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə mənzillər və fərdi evlər, habelə müharibə əlillərinə avtomobillər dövlət tərəfindən təqdim edilir. İndiyə ki bu kateqoriyadan olan şəxslərə 9000-ə yaxın mənzil və fərdi ev, habelə 7000-dən çox avtomobil verilmişdir. Bu proqram hazırda uğurla davam etdirilir. İndi isə növbəti sualımı istəyirəm verim. Belə ki, fondun vəsaitinin sərəmcalığı asan xidmətə verilməsi sizcə nə ilə bağlıdır, Vüqar müəllim? Təbii ki, istənilən fond yaradılan zaman, xüsusən nəzərə alsaq ki, kifayət qədər humanitar məqsədlə yaradılmış bir fonddur. O fondun vəsaitlərin daha səmrəli və daha şəffaf şəkildə xərclənməsi çox vacibdir. Və əslində biz bir mənalı şəkildə Yaşad Fondunun asan xidmətin sərəncamına verilməsi və orada yığılan vəsaitlərin asan xidmət vasitəsindən istifadə olunmasının tərəfdarıyıq və bunu təbii ki, təqdir edirik. Çünki etiraf etmək lazımdır ki, asan xidmət Azərbaycanda şəffaflığın bir modeli kimi qəbul edir. Hətta nəzərə alsaq ki, bir sıra digər ölkələr də asan xidmət modelini öyrənib tədbiq edirlər. O baxımdan bu bir tərəfdən, bunun təbii ki, bir tərəfdən üstünlüyü ona ibarətdir ki, bu vəsaitlərin daha şəffaf və daha səmrəli şəkildə istifadə edilməsinə imkan yaradacaq. Çünki nəzərə alsaq ki, fonda fərqli mənbələrdən vəsaitlər yığılacaq və əslində gözlənilir ki, fonda yığılan vəsaitlərin məbləği mütəmadi olaraq, yəni dövrü olaraq artacaq. Çünki nəzərə alsaq ki, əslində dövlət mənbələrdən kənar bu istiqamətə vəsait yönətmək istəyən xeyli sayda yalnız sahibkarlarımız deyil, hətta vətəndaşlarımız var ki, onlar dəstək olmağa çalışırlar və fond həm də həmin vəsaitləri cəlb edəcək və həmin vəsaitləri cəlb etdiyi üçün təbii ki, həmin vəsaitlərin xərclənməsi ilə bağlı hesabatlıq da çox vacibdir. Necə xərclənməsi və rüplük, aylıq, illik yığılan vəsaitlərin məbləği ilə bağlı ictimaiyyətə məlumatlandırılması və hansı istiqamətlərə vəsaitin xərclənməsi. Asan xidmət təbii ki, bu istiqamətdə tərcibəyə malik olan bir qurumdur və nəsə etibarına bu imkan verəcək ki, asan xidmət artıq həmin hesabatlılığı və öhdəliyi yerinə yetirə bilsin. Digər tərəfdən, bildiyiniz kimi, asan xidmət həm də bu istiqamətdə müəyyən tərcibəyə malik olan və əslində kifayət qədər böyük tərcibəyə malik olan bir qurumdur. Çünki asan xidmətdə əvvəlki dövrlərdə ABAD və digər bu tip institutlar formalaşıblar və nəsə etibarilə asan xidmətdən artıq həmin vəsaitləri idarə etmə tərcibəsi var və bu tip fondların vəsaitlərinin cəlb edilməsi və idarə edilməsi tərcibəsi var. Eyni zamanda, bilirsiniz, burada çox vacib məqamlardan biri onlar ibarətdir ki, fonda qanunvericiliklə qadağan olunmayan digər bütün mənbələrdən vəsaitlərin cəlb edilməsi nəzərdə tutulur və təbii ki, burada gözlənilir ki, hətta vətəndaşlarımız belə könüllü şəkildə fonda dəstək olacaqlar və fonda da artıq şəhid ailələrinin, beləcə də Qarabağ ailələrinin dəstək olmaq istəyən vətəndaşlarımız fond vasitəsilə həmin dəstəyi həyata keçirmək imkanlara malik olacaqlar. O baxımdan, təbii ki, bu da imkan verəcək ki, vətəndaşlarımız artıq təbii ki, həmin o vəsaitin hesabatlılığına əmin olaraq ödənişlər etsinlər. Bu çox vacibdir. Və üçün, biz sənədə diqqət yetirsək, sənəddə ictimaiyyətin, yəni ictimai tanımış şəxslərin həm də fondun yaradılacaq şurasına cəlb edilməsi nəzərdə tutulur. Bu da çox vacibdir, çünki fond bir növ həm də ictimai üçün təqdim olunan fond olacaq. Bu da təbii ki, həm də daha çox vəsaitin cəlb edilməsi və təbii ki, bu vəsaitlərin şəhid ailələrinin, beləcə də Qarabağ ailələrinin sosial problemlərinin həllinə yönəldilməsi. Çünki təbii ki, dövlətin, siz də qeyd etdiyiniz istiqamətləri dövlətin
bu istiqamətə dəstəyi var və dəstək artırılacaq. Yəni növbəti illərdə də bu istiqamətə ayrılan vəsaitlərin həcmində artımlar olacaq. Amma bütün bunlar fonunda və digər ölkələrin də, bir sıra digər ölkələrin təcrübəsi göstərir ki, şəhid ailələri, beləcə də müharibə veteranları və müharibə əhlilərinə dəstək bu milli bir məsələdir. Və burada artıq bütün səylərin, bütün təşəbbüslərin dəstəklənməsi və bir təmərküzləşməsi, artıq sistemləşdirməsinə ehtiyac var və təbii ki, Yaşad Fondu həmin təşəbbüslərin sistemləşdirməsi baxımından da vacib bir layihədir. Vüqar müəllim, istəyərdim ki, fond vəsaitinin formalaşı və idarə olunmasına nəzarət məqsədilə yaradılmış Himayəçi Şurasının tərkibi haqqında danışaq. Yəni, xüsusi qeyd edək ki, burada ənənəvi məmur kontingenti yox, cəmiyyətin fərqli spektrin təmsil edən nümayəndələri görəcəyik. Əslində, çox vacib məqamdır, çünki bu da bir innovativ yanaşmadır. Çünki nəsə itibarilə ictimaiyyətin tanıdığı və ictimaiyyətin qəbul etdiyi insanların şurada təmsil olması həm də fonda olan eytimatın daha da artırılması baxımından çox vacibdir. Fondun vəsaitlərin səmrəli xərclənməsi və hesabatlılığının artırılmasına imkan yaradacaq bir faktordur. Çünki artıq bilirsiniz, islahatlar yeni bir mərhələdir. Həm də sosial təminatla bağlı islahatlar yeni mərhələyə qədəm qoyub və nəticə itibarən siz qeyd etdiyiniz kimi biz artıq o ənənəvi yanaşmalardan çəkiririk və artıq daha innovativ və müasir yanaşmalar və eyni zamanda birbaşa islahatları və eləcə də təbii ki, xüsusən bizim üçün vacib olan həssas qrupların dəstəklənməsi ilə bağlı sosial siyasətin daha da təkmilləşdirməsinə xidmət edəcək islahatların davam etdirməsi anlamına gəlir və təbii ki, şura formalaşacaq və qeyd etdiyiniz kimi gözlənir ki, şurada ictimaiyyətin tanıdığı və fərqli sektorlarda çalışan və bütövlükdə ictimai nüfusa malik olan vətəndaşlarımız təmsil olunacaqlar. Bu da təbii ki, həm də təbii ki, hesabatlılıq baxımından çox vacibdir. Çünki bilirsiniz, fondun, bu tip fondlarda hesabatlılıq çox vacibdir. Fond yaradılırsa, deməli, vəsaiti olacaq. Vəsaiti olacaqsa, həmin vəsaitin xərclənməsi ilə bağlı daha hesabatlı yanaşmaya ehtiyac var. Şəffaflıq daha yüksək olmalıdır və nə qədər çox hesabatlılıq olursa, nə qədər çox şəffaf olursa, nəticə itibarilə fonda o qədər çox vəsait yığılacaq və fonda nə qədər çox vəsait yığılarsa, o zaman o qədər çox sosial məsələləri həll etmək mümkün olacaq. Vüqar müəllim, misal üçün bu burada o qədər əsas sahələrə, o qədər önəmli məsələlər yer alır ki, bu detallarda. Şəhid ailələrinin, qazilərin, misal üçün ödənişləri, kredit borclarının bağlanması, onların təhsil haqları, kurort məsələləri. Mən düşünürəm ki, bundan sonra şəhid və hərbiçi ailəsi, qazi və əlillik ətrafında spekulyasiya edənlərin deməyə sözü olmamalıdır. Çünki doğrudan da çox detallı olaraq ən xırda nüanslara belə toxunulub. Tamamilə doğrudur. Və xüsusən nəzərə alsaq ki, təbii ki, Banklar Assosiasiyası tərəfindən şəhidlərin kreditlərinin, yəni əvvəlki şəhid olmuş vətəndaşlarımızın əvvəlki dövrlərdə götürdüyü kreditlərin bağlanması ilə bağlı qərar qəbul edilir. Eyni zamanda müharibə əlilləri ilə bağlı faizlərin silinməsi və hesablanmaması həyata keçirir. Amma bu artıq daha sistemli yanaşmadır. Burada müharibə əlillərinin, beləcə də şəhid ailələrinin üzvlərinin kreditlərinə dəstəyin olması nəzərdir. Və nəticə itibarilə, əgər müharibə əlilləri məsələn almamışdan öncə hər hansı bir kredit götürülübsə və onun ödənilməsində çətinlik çəkirsə, artıq fonda müraciət edərək həm vəsaitin cəlb edilməsi və həmin kreditin bağlanmasını həyata keçirə biləcək. Yəni, bunun özəlliyi ondan ibarətdir ki, bir tərəfdən təbii ki, bu imkan verəcək ki, həmin vətəndaşlarımızın kredit öhdəlikləri bağlansın və onlar artıq kredit ödəməsinlər. Eyni zamanda bu imkan verəcək ki, banklara vəsait ödənilsin. Çünki bəzi hallarda banklar kreditləri bağlanan zaman təbii ki, öz daxili vəsaitlər hesabına bunu edirdilər. Bu da bankların, amma banklar əgər kənardan vəsait cəlb edirlər və fond vəsaitlə həmin vəsaitlər bağlanırsa, o zaman artıq bu kredit xətlərinin bağlanmasında hər hansı bir problem olmur. Eyni zaman təbii ki, bankların fəaliyyətində hər hansı bir təsir, mənfi təsir olmur. Əslində, müsbət təsirlər olur, çünki vəsait ödənilir. Ona görə təbii ki, bu spekulyasiyanın aradan qaldırmasına, qalxmasına imkan verəcək. Çox təəssüf ki, bəzi hallarda bu tip təbii ki, əslində, reallığa əsaslanmayan müzakirələr olur. Məsələn, yalnız qeyd etdiyimiz kimi 20 proqramdan yalnız bir istiqamət götürülür, təqdim olunur. Amma digər birbaşa dəstək və ya digər dolayı dəstək tədbirləri qeyd olunmur. Amma məncə, maarifləndirmə çox vacibdir. Çünki siz də təbii ki, həmin o
dəstək proqramlarını ayrıca olaraq qeyd etdiniz və bütün bunlara əlavə olaraq artıq fondun dəstəkləyəcəyi proqramlar burada yalnız kreditlər deyil, təbii ki, digər istiqamətlər üzrə də dəstək nümayiş etdiriləcək və nəsə itibarən bu şəhid ailələr və eləcə də Qarabağ əlillərinin sosial dəstəkdən, yalnız dövlət büdcəsi hesabına reallaşan dəstəkdən deyil, eyni zamanda artıq yeni yaradılan fondun vəsaitləri hesabına icra olunacaq dəstəkdən faydalanmasına imkan yaradacaq. Əslində, fond şəffaflığı ilə diqqət çəkir. Yəni, saxtakarlara yol bağlanır da. İndi mən maraqlıdır ki, bu pərakəndə hesab açanlar, şəxsi səxavət təşəbbüsləri falan, bunların aqibəti necə olacaq bundan sonra? Təbii, artıq fond formalaşıb və bildiyiniz kimi bəzi vətəndaşlarımız tərəfindən hesabların açılması və vəsaitlərin cəlb edilməsi həyata keçir. Təbii ki, onların əminliklə demək olar ki, böyük bir qismi birbaşa dəstək məqsədi daşırdı, amma artıq bu sistemləşir. Təbii ki, elə təşəbbüslərin olması başa düşüləndir, çünki bəzi hallarda vətəndaşlarımız vəsaiti cəlb edib şəhid ailələrin hansı bir formada daha fərqli, yeni bir dəstək nümayiş etdirməyə çalışır. Artıq bunlar sistemləşir. Artıq şəhid ailələri, beləcə də Qarabağ ailələrinə dəstək olmaq istəyən vətəndaşlarımız, sahibkarlar və fərqli şirkətlər artıq fonda vəsait köçürməklə daha şəffaf şəkildə və daha hesabatlı formada həmin vəsaitin xərclənməsinə nail ola biləcək. Çünki yenə qeyd edirəm ki, asan xidmət vasitəsi ilə vəsaitlərin xərclənməsinə sərəncamın verilməsi bu əslində şəffaflığın artıq formalaşması anlamına gəlir. Çünki bugün Azərbaycanda hər bir vətəndaş asan xidmətin şəffaf olduğunu və orada korrupsiyanın olmadığını bir mənalı şəkildə qəbul edir. Bu artıq elə bir fond yaradılıb ki, həmin fonda şəffaflığı ilə bağlı hər hansı bir mübahisə olmayan və hansı bir fikir ayrı olmayan bir qurum nəzarət edəcək. Mənə şeytbərin təbii ki, bu imkan verəcək ki, vətəndaşlarımız sistemli şəkildə dəstək olmaq istədikləri, ödəmək istədikləri pulları və maliyyə vəsaitlərini həmin fonda keçirsin. Xeyri sayda şirkətlər var, sosial korporativ məsuliyyət var, sosial proqramlar var və dəstək olmağa çalışırlar. Artıq şirkətlər də pərakəndə formada hər hansı bir tədbirlər keçirməkdən daha çox fond vasitəsilə həmin tədbirləri reallaşdıracaqlar. Bu da təbii ki, imkan verəcək ki, şəhid ailələr, beləcə də Qarabağ ailələrinə artıq büdcədən kənar mənbələr hesabına daha sistemli şəkildə dəstək nümayiş etdirmək mümkün olsun. Daha səliqəli, daha mədəni. Düşünürəm ki, yardım etməyin özü də böyük bir mədəniyyət tələb edir. Millət vəkili kimi bu fonda vəsait ödəmək barədə düşünmüsünüz yəqin ki? Təbii ki, biz əslində parlament olaraq əvvəllər fəaliyyət göstərən, praktik olaraq bütün, yəni son, xüsusən son, istər koronavirusə qarşı mübarizə fonduna, İstər ordumuzla bağlı. Təbii ki, ordumuzla bağlı fondumuza dəstək olmuşuq və təbii ki, biz parlament ümumiyyətlə bu məsələlərdə çox aktivdir və humanitar məsələlərdə yalnız qanunvericiliyin təkmilləşdirilməsi deyil, eyni zamanda bu tip məsələlərdə aktiv şəkildə iştirak edir və əminəm ki, biz də hər bir digər dəstək olmaq imkanı olan vətəndaşımız kimi fonda dəstək olacaq və fondun fəaliyyətin formalaşmasına yalnız maliyyə baxımından deyil, digər istər texniki və digər formalarda da dəstək olmağa çalışacaq. Təşəkkür edirəm Vüqar mənim gəldiyiniz üçün. Qeyd edim ki, studiyada qonağım millət vəkili Vüqar Bayramlı idi və biz bugün Vüqar müəllimlə Yaşat fondu sənədi imzalandı Cənab Prezident tərəfindən və biz bu sənədin detallarını sizə məlumatlandırdıq. Təşəkkür edirəm, sağ olun, salamat qalın, real izləməyə davam edin.